Dövlət Təhlükəsizlik Xidmətinin xəstəxanasına bir ailədən iki bacı müraciət etmişdir. Hər iki bacıda idiopatik skalyoz diaqnozu qoyulmuşdur. Bir ailədə iki uşaqda idiopatik skalyozun olması genetik xüsusiyyətlərlə zahir olunur. Böyük bacının 15 yaşı var və böyük bacıda 120 dərəcəli idiopatik skalyoz, kiçik bacı 13 yaş, 88 dərəcəli idiopatik skalyoz qeyd edilir. Hər iki bacıda əyrilik tipi eynidir. Bu bir daha da genetik olaraq xəstələrdə idiopatik skalyozun olduğunu göstərir. Hər iki bacıda ürək ağciyər problemləri özünü büruzə verir. Bu dərəcəli böyük əyriliklərdə əməliyyatın vaxtında aparılması olduqca vacibdir. Belə ki, bu əyrilik dərəcələrinin hər ikisində arxa transvezikulyar fiksə və torakoplastika əməliyyatlarının icrası planlaşdırılır. Əməliyyatların gecikdirilməsi yol verilməzdir. Əməliyyatların daha da gecikdirilməsi ileri yaşlarda ürək ağciyər çatmamazlığına və daha sonra ölümə belə səbəb ola bilər. Hər iki xəstədə təcili olaraq hazırlanma və əməliyyatların icrası planlanır.